Dostlar, yepyeni videoyla qarşınızdayım. Bugün yepyeni bir hesab incələməsi ilə qarşınızdayıq. Bu hesabın digər hesablardan çox böyük bir fərqi var. Çünki bu hesab çox az elmas vurularaq çox yaxşı kasılmış bir hesabların arasındadır. Bu hesab Yerazın hesabıdır. Yeraz da bu arada TikTokda və YouTube'da fəaliyyət göstərir. Bu tərəf, sağ tərəfdə YouTube hesabı, sol tərəfdə isə TikTok hesabını görə bilərsiniz. Çox danışmadan, bu videoya əgər 55 like gəlsə, bundan əvvəl çəkdiyim hesab incələmə və puanlama serisinin davam gələcək bundan sonra. Çox danışmadan birinci profildən başlayaq. Profilə baxdıqda görürük ki, 61 səviyyədir, 3000 like olacaq. Bu paslara baxdıqda neçə, 2, 4, 6, 4 də burada, 4 dəfə 6, 24. 24, 2 ildir oyun oynayır. Tam 2 illidir. Buraya silahlarını düzübdü. Burada TikTok səhifəsi yeraz.217, ifadələr qoyub, paltarlar düzübdü. Profil belədir, 61 səviyyədir. Başlayaq birinci hardan? Kassadan başlayaq. Kassada gəldikdə diri paltarlar 46. Belədir. Yəni normal hesabdır. Bir nəfər 2 il kassa pulsuz. Bu qədər kasar yəni. Tum tum sahurumuz var. Kafalara gəldikdə isə 158, 58 dənə kafa var. Belə ən yaxşısı elə bu üstündə olan başdır. Və budur. Bunlar çox yaxşıdır. Bəzilərini yükləməmişəm, çünki telefon dona bilir. Üzərə gəldikdə üzərdə jür suyu tək atıb yenə. Aşağı endirik. Çünki hesab çox şanslıdır. Gördüyünüz üzərə çox şanslı olduğu üçün Chris Ronaldo'nun koftasını çıxardıb. Sonra burada, oy, bu kofta da var. Aşağı enirik. 106 dənə kassas var. Kassası da normaldır. Bunu sihirli küpdən alıb lap yaxşı eləyib. Çox yaxşıdır bu. Çox yaxşı koftadır. Aşağı endikdə qol açıqlarımızı görürsünüz və buradan anırsınız, qız paltarlarıdır. Şalvarlara keçdikdə 171 dənə, 7 106 maaşı, 71 dənə şalvar var. Bunların arasında bu burada futbol şortiklər də var qısaca. Bunlara mən çatamam, bunları almağa. Mən onda o oyunu oynamırdım. Başım bir ara buraxmışdım. Aşağı enirik. Şalvarlarımız da belədir. Ayaqqabılara keçdikdə 62 dənə ayaqqabı var. Bunlar var. Aşağı enək. Görək daha qəşənglərindən nə var ayaqqabılarda. Ayaqqabılar da belədir. Bu acıymış ayaqqabı, oğlan ayaqqabısı. İfadələr keçirik. Bu arada bunu bildirim ki, bayaqlarda dedim. Bu hesab çox az elmas vurulub. Hardasa 2000-ə yaxın elmas vurulub və çox yaxşı kasılıb. Burada ifadələrə baxdıqda dondu. Bu ifadə var. Düz 21 dənə ifadəsi var. Bunlar var. Aşağı enirik. Bu var. Bunlar var. Pozalarda işin yoxdur. Bunlar yoxdur. Çantalar gəldikdə. Bu çantaya tək atıb. Bu çanta çox qəşəngdir görünüşü. Çox yaxşı çantadır. Burada bu arada aktiv oynayır. İdisi də ekrana gəldi. İstəyən like ata bilər. Like atıb istək ata bilər. Aşağıya enirik. Hamısı ücretsiz alınanlardır. 2 ildə çox yaxşı kasıb hesabı. Bu arada gəldik kaykaylara. Kaykaylar, kaykaylar da belədir. Bunu da alıb. Çox qəşəng. Qəşəng. Hesab bu arada çox yaxşı kasıbdır Yeraz qardaşımız. Maşınlara gəldikdə motosikletlərdə 13 dənə, kamyonlar, canavar kamyonda 5 dənə, UAZ-larda 5 dənə, kamyonlarda 5 dənə, bu su düzən maşında 4 dənə, Hint maşınında 2 dənə, tuk-tuk, tuk-tukda 2 dənə. Buraya gəldikdə profillər 130 136 dənə, bayraqlar 106 dənə. Qəşəng bayraqlar var. Digərlərə keçdikdə görək 2 ildə nə kasıb. 119 dənə evrimsəl parça kasıb. Bu heç. Adcadır ondan. Heç burada ən çox olan 119 120 dənə evrimsəl parçadır. Keçək silahlara. Silahları da cəmi cümlətən neçə silah var baxaq. 200-ə yaxın silah var. Evos yoxdur. Çox elmas vursuydu, Evo götürərdi. Amma çox elmas vurmadığı üçün Evosu qoqqudur. Buraya gəldikdə M10 M4A1 6 dənə, AK 4 dənə, Scar. Oy, ən qəşəng Scarlardan biri. 4 dənə. Groza 3 dənə, təzə gələn Grozi alıb tezcə halaldır. Scar deyirəm. XM8 3 dənə, AN94 3 dənə. Bu AN94 almağı çox qəşəng olubdu. Mən bunu hardan alıb bilmirəm. Mən alanmadım bunu. Sonra AUK 4 dənə, Pirifal 4 dənə, Yalı çapkını 3 dənə, G36 1 dənə, M14 4 dənə, SKS 2 dənə, SVD 1 dənə, Ağac Qakan 4 dənə, AC80. AC80 də süresiz alıb. Çox şanslı hesabdır bu hesab. Çox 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 şanslıdır. Buna tək atmaq nə deyirsən dəyər. M2 2 dənə, Kord 2 dənə. Bu nə, bu nədir yüklənməyib? Hər nə. UMP-lərə gəldikdə 5 dənə UMP-si, 5 dənə, 6 dənə MP5-i, 2 dənə VSS-i, MP40-ı 3 dənə, P90-ı 4 dənə, Thompson-u 2 dənə, Victor-u 3 dənə, Makonu 3 dənə, Bizonu 4 dənə. Altılı pompa bunu da alıb. Hesabın şansı çox yaxşıdır. Spas bir dənə, ikili pompa bir dənə, Mag 7 3 dənə, Şarj bozan bir dənə, Dragon bir dənə, M590 bir dənə. Keskin nişancıya gəldikdə AVM 4 dənədir qəşəng, Kar 98 bir dənə, M8 zeytdən AMR 2 dənə, M24 3 dənə, VSK 94 bir dənə. Deagle-da bir dənədir, G18 bir dənədir, M18 73 2 dənədir, M500 4 dənədir, FF bıçağı 3 dənə, Uzi 3 dənə. Belə gəldikdə tava 7 dənə, pala 11 dənə palası var qəşəng. Sonra beyzbol sopası 7 dənə, kılınc deyək bir dənə, tırpan 7 dənə, yumruğumuz yoxdur. Bu bombalar 24 dənə. Belə gedir, gedir, gedir. Buzlar 14 dənə. Qəşəng. Digərləri də belədir. İndi keçək, görək burada ustada nə kasıb. Ustaya heç baxmamışıq. UMP 8, MP5 8, Deagle 8, AVM 7, MP507, P90 6, G18 6, MP46, AK 5, Prifal 5, AUK 5. Bundan sonrası kasılmayıb. Yəqin adca qalıb. XM8 də adca qalıb. Bunlar da belə adca qalıb. Məncə heç bir yeri qalmadı. Bu videonun da burada sonuna gəlib çatdıq. Əgər 50 like gəlsə, hesab puanlama gələcək. Videonun da altına idilərinizi yaza bilərsiniz. Sağ olun. Goodbye. Cry.